Bələdiyyə xəritələrinin müəyyən olunması istiqamətində işlər aparılır. Artıq 1215 bələdiyyədə bu proses başa çatıb. Milli Məclisin Regional Məsələlər Komitəsinin iclasında bu barədə məlumat verilib. Bələdiyyələrlə bağlı yeniliklər və çatışmazlıqlar barədə növbəti sujetimizdə. Bələdiyyələrin öz büdcəsini formalaşdırması və fəaliyyətini ona uyğun qurması üçün bələdiyyə xəritələrinin tam müəyyənləşdirilməsi vacibdir. Bu istiqamətdə işlərin böyük hissəsi artıq görülüb. Milli Məclisin Regional Məsələlər Komitəsinin iclasında bu barədə danışıldı. Orada müəyyən bələdiyyələrlə bağlı işlərin yekunlaşması bir qədər gecikir. Bunun da düşünsək obyektiv səbəbləri də var. Çünki məsələn meşə fonduna daxil olan torpaqlarla bağlı Ekoloji və Təbii Sərvətlər Nazirliyi ilə müəyyən dəqiqləşdirmələr aparılmalıdır. Bəzi bələdiyyələrlə yerli icra orqanları arasında fikir ayrılıqları var, o sərhədlərlə bağlı. Məsələn, 84 bələdiyyədə belə faktlar var ki, bu məsələlərdə dəqiqlik gətirilməlidir. Yəni, demək istəyirəm ki, bununla bağlı iş gedir və onu da xüsusi qeyd eləmək istəyirəm ki, doğrudan da İqtisadiyyat Nazirliyi bu işlə ciddi məşğul olur. Bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın illik məruzəsinin müzakirəsi zamanı o da vurgulandı ki, bələdiyyələrdə 27 ciddi qayda pozuntusu aşkarlanıb, 12-si üzrə cinayət işi başlanılıb. Bələdiyyələrin yol verdiyi digər qanun pozuntularına gəlincə, İnzibati nəzarət orqanının təklifi və ya məhkəmə iddiaları əsasında ümumilikdə 13 min hektardan çox, bu 2021-ci ilə müqayisədə 44% və yaxud 4000 hektar çox torpaq sahəsinin qanunsuz verilməsi barədə bələdiyyə qərarları ləğv olunmuşdur. Və qeyd etmək istəyirdim ki, diqqətinizə çatdırmaq istəyirdim ki, əslində bələdiyyələrə torpaqların qaytarılması ilə bağlı verilən təkliflərin ümumi dərəcəsi 14000 hektardan çox torpağı sahəsini əhatə edir. Bələdiyyələrdə savadlılığın artırılmasına da ehtiyac var. Əvvəlki illərlə müqayisədə bu sahədə xeyli irəliləyiş əldə olunub. Komitə iclasında bələdiyyələrlə bağlı mövcud problemlər səsləndirildi. Həlli yolları müzakirə edildi. Dünya təcrübəsində bələdiyyələrin iş prinsipinə nəzər salındı. Tətbiqi real olan nümunələr barədə müzakirələr aparıldı. Röya Qarabağlı, Qəhrəman Məmmədov, ASTV Xəbər.